Sumqayıt ərazisində ölümlə nəticələnən yol qəzası baş verib. Hadisə Bakı-Quba-Rusiya avtomobil yolunun 34-cü kilometrliyində qeydə alınıb. Xızır rayon sakini 27 yaşlı Xəyyam Bəkirzadənin idarə etdiyi Hyundai markalı avtomobillə əks istiqamətdə gələn Ford markalı minik maşını toqquşub. Nəticədə Hyundai alışaraq yanmağa başlayıb. Sürücü Xəyyam Bəkirzadə ətrafdakıların köməkliyi ilə yanan avtomobildən çıxarılsa da, onun artıq dünyasını dəyişdiyi məlum olub. Fordun sürücüsü və bir qadın sərnişin isə xəsarətlə Sumqayıt xəstəxanasına çatdırılıblar. Yol qəzası ilə bağlı istintaq araşdırmalar aparılır.